Sabahınız xeyir olsun. Bazar səhəri qızğın müzakirədə iştirak etmək istəyirsinizsə, bazar düzündə görüşək. Mənə paxıllıq eləyənlərin sayəsində bugün afət oldum. Mənim sizə paxıllıq eləməyə nə ehtiyacım var? Öz daxilində ya tərbiyələndirir, ya tərbiyələndirməyə bacarmır. O hiss nədir, mən bilmirəm. Zümrüd Bədəlova hansı məşhurları yamsıladı? Sən buna layiq idin. Anar xəbər saytlarının Tahirə haqqında yazmamağından niyə şikayət etdi? Tahirə haqqında ayrı saytlar yazmıyor. Müğənni Sahib İbrahimov nəyə görə tarixdə qalmaq istəyir? Gözəl bir ifa edin. Tarixdə qalsın. Tarixdə qalsın. Bütün bu sualların cavabı bazar düzündə.